Salam dəyərli izləyicilər. 14 saylı kataloqda çiyin çantası. Artikul kodu 11954. Özüm üçün sifariş etmişəm. Çiyin üzərində baxın belə fabrik yazılıb. Çantanın materialı eko dəridir. Üst hissəsi. Baxın belə burada zəncir bəndi də var. Zip kimi bundan istifadə edə bilərsiniz. İçərisində belə cibcilər var, telefon qoymaq üçün, belə zamoklu cibi də var. Çox qəşəngdir materialı, yuğlandı, yaxşı yüngüldür. Həm şirkətin logisini daşıyan bir sumka kimi, çanta kimi, həm də sizin üçün rahat yol çantası kimi istifadə edə bilərsiniz.